Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Bugün aparıcı Zaur Baxşəliyevin doğum günüdür. Zaur Lətifoğlu Baxşəliyev 26 fevral 1981-ci ildə Şuşa şəhərində ziyalı ailəsində anadan olub. 1986-cı ildə Üzeyir Hacıbəyov adına Şuşa şəhər 1 saylı orta məktəbinin 1-ci sinifinə gedib. 1992-ci ildə məlum Qarabağ hadisələri ilə əlaqədar Şuşa şəhərindən məcburi köçkün kimi Tərtər rayonunun Azad Qaraqoyunlu kəndində məskunlaşıb. 1992-ci ildə Azad Qaraqoyunlu kənd orta məktəbində təhsilini davam etdirib. Daha sonra ailəsi ilə birlikdə Bərdə rayonuna köçüb. 1995-1998-ci illərdə Bərdə rayon 4 saylı orta məktəbində təhsil alıb. 1998-ci ildə orta məktəbi əla qiymətlərlə bitirib və test üsulu ilə Azərbaycan Beynəlxalq Universitetinin Jurnalistika Fakültəsinə qəbul olunub. Elə həmin ildən etibarən məqalə, hekayə, oçerkləri, mədəni marif yönümlü yazıları milli mətbuatımızın sayılıb seçilən qəzet və jurnallarında dərc olunmağa başlayıb. Tanınmış teleaparıcı 2012-ci il oktyabrın 26-sında həmkarı Azad Azərbaycan Müstəqil Teleradio Kompaniyasının aparıcısı və redaktoru Günay Şamı qızı Qələndərli ilə ailə həyatı qurub. Cütlüyün 2 övladı var. Biz də kanalımız adından Zaur bəyin doğum gününü təbrik edir, ona uzun ömür, can sağlığı, ailə səadəti arzulayırıq.